Hörmətli müştərilərimiz, xoş gördük hər birinizi Xırdalanda tam ideal bir yerdə. Masazır dairəsi, icra hakimiyyəti 1 nömrəli məktəb, sürət qatarın tam yaxınlığında Heydər Əliyev prospektin üstündə ipotekaya yararlı kupçalı yeni bir mənzilimiz satışa çıxdı. Evro təmir. Müasir təmir istəyirsənsə, həmin mənzil hörmətli müştərilərimiz budur. Xoş gördük hər birinizi, xanımlar və cənablar. Bəri başdan deyirəm, kupça və ipoteka yararlıdır. Bəri başdan hamısını gördünüz. Mənzilimizin geniş ölçəyə malik qonaq otağıdır. Çox qəşəng təmirdir də. Televizoru, kamini, prezidenti, kondisioneri hamısı yüksək səviyyədə. Asma tavanda qəşəng gizli işıqları. Gəl Bərəz qardaşım, əsas giriş hissəsi kermaqran hissələr, isti döşəmədir. Mənzilimizin bu hissəsi çox adama xoş aura verdi. İşıqlandırılmasıdır, ondan sonra tavanıdır, qəşəng öz sözünü deyir. Burada da əlavə işıqlandırılma və hamam sanzeli. Hamam sanzelində kafelləri bir-birinə üst-üstə düşüb, isti döşəmədir və mətbəx hissəsindən. Hörmətli müştərilərimiz, əsl alıb kirəyə də verə bilərsiniz. Denən niyə? Hər şeyi var. Elektronik əşyaları, paltar yan, soyuducu, qaz peçi və aspiratoruna qədər var. Hörmətli müştərilərimiz, dedim, kupça əldədir. Mərtəbə ideal. Mərtəbə 7. Yataq otağı, yataq dəsti, şkafı, yataq otağından eyvana, həm də qonaq otağından eyvana çıxışı var hörmətli müştərilərimiz var. Buradan da həm də qonaq otağımızdan var. Hörmətli müştərilərimiz, bəri başdan çəkdim, hamısını dedim. Qiymət də dedim 123 min manata satışa çıxdı. İnşallah bir günə bu mənzilimiz satılar. Gəl, real müştərisənsə xahiş edirəm telefonda yox, üzbəüzə qardaşın endirim eləyəcək. Sağ olun, var olun.